Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra aparılan kütləvi repressiyalar, dinc əhalinin həbs olunması adi hala çevrilmişdi. İmperiyanın müsəlman türk xalqlarına qarşı həyata keçirdiyi bu siyasət, xalqın etiraz səsinin yüksəlməsinə, silahlı müqavimətin yaranmasına səbəb oldu. NKVD cəlladları bölgələrdə müxtəlif təxribatlar törətməklə yanaşı, tayfalar arasına süni ixtilaflar salır və əhalini hakimiyyətə qarşı silahlı mübarizəyə sövq edirdilər. Sovet hökuməti 1930-cu ildə bütün respublikalarda olduğu kimi Azərbaycanda da kollektivləşdirmə siyasətini həyata keçirirdi. Bu, kəndlərin əlində olan torpaq mülkiyyətinin kolxoz təsərrüfatında birləşdirilməsini nəzərdə tuturdu. O dövrdə bu siyasətə qarşı ölkənin müxtəlif yerlərində üsyan dalğaları yüksəldi. Azərbaycanda da 8 rayonu əhatə edən bu üsyanın mərkəzi Şəkinin Başköyünü kəndi idi. Üsyançıların bolşevik rejiminə qarşı apardığı bu mübarizə təkcə sosial-iqtisadi xarakter daşımırdı. Bu həm də milli mənəvi dəyərləri qoruyub saxlamaq üçün başlanan milli qeyrət davası idi. ...1930-cu il yanvar ayının 5-də Ümumittifaq Komünist Partiyası tərəfindən qəbul edilən qərara görə 1932-ci ilin yayına kimi kollektivləşmə həyata keçirilməli və bu zəmində qolçomaqlar bir sinif kimi ləğv edilməli idi. Hətta qərarın yerinə yetirilməsi üçün böyük maddi vəsait ayrılması nəzərdə tutulmuşdu. Bu, ümumxalq etirazına, üsyanın genişlənməsinə təkan verən başlıca amil oldu. Kolxoz oyununu atdılar ortaya. Kolxoz oyunu atlanda isə Şəki cəmaatı yox, ümumi Azərbaycan cəmaatı çox böyük nifrətlə qarşıladı bunu. Ona görə başladılar cəmaatı hələ üsyandan qabaq sürgün eləməyə. Məsələ, təkcə Ağdaşdan 400 kişini, elə belə də yazılıb sənədlərdə, 400 kişini Salavet qadalarına sürgün elədilər. Qazaxıstana Şəkidən 70 mülkədarı. Eyni zamanda demək, üsyan qabağı Qarxunlu Əşrəb bəyi, bəylər bəyi olmuşdu. Qəbələdən ta Bakıya qədər olan ərazidə bəylərin bəyi idi. Gəncədən çoxlu sayda kişiləri sürgün eləyirdilər Qazaxıstana, Qaraqandiya, bir də Sibirə. Ən kiçik din xadiminin yaşı 68-70-90 yaşında adamları. Axı 91 yaşında qoca kişini nə üçün sürgünə göndərsinlər? Bax, buna görə üsyan təbii olaraq qalxdı. Xalqın torpaqla bağlı ümidlərini boşa çıxaran kütləvi kollektivləşmə siyasəti Azərbaycanın bir çox bölgələrində üsyan həddinə çatmış etirazı şiddətləndirirdi. Yalnız sosial-iqtisadi xarakteri ilə deyil, həm də siyasi mahiyyəti ilə fərqlənən müqavimət hərəkatı 1930-cu ilin aprel ayında Şəkidə baş verdi. 30-cu ildə gəldi cəmaatı. Nətər bizdə ona şablonla, sürhə ilə elə bir gəldilər, girdilər Qəfəroğlu Soltanın daimin məhləsinə ki, mən artıq başa düşərim uşağım. Pulankəsində qalxoza keçirdilər bu gecə. Pulankəsində. Əzəbəm gündüz yox idim ki. Burha vur. 100 yeşi yarısını apardılar daimin. Cəmaat oldu, bir sözlə nə razı, qalxozdan cəmaat nə razı oldu. Baş yönüyün, hərəkatın başçısı olubdu, şeyx oğlu, Molla Mustafa. Baş şəvalıqda yaşayıb o vaxında. O gəlirdi, bizə bir neçə dəfə hamısını xatırlayıram. Birinci araba yadıma gəlir, silahlar getirirdi. O silahlar gəldi bizə, əmimgilə. Həmən yerdən araba ilə getdilər. Xalqı üsyana qaldırmağa sövq edən başlıca səbəb bolşevizmin yaratdığı dözülməz sosial-iqtisadi və mənəvi-psixoloji vəziyyət idi.
Onlar Sovet hökumətinin yeritdiyi aqrar siyasətin kəndini tədricən mülkiyyətçilik hüququndan məhrum elədiyini, güzaranın ağırlaşdığını və xalqın narazılığının artdığını bildirirdilər. Şəki rayonunun baş Şabalıd kəndi burada olan Şabalıd ağacları ilə məşhurdur. Ancaq 1930-cu ildə bu kənd tamam ayrı bir səbəbdən bütün Azərbaycana səs salmışdı. Bu kənddə doğulub boya başa çatmış Şeyx Əhməd nəslində olan Molla Mustafa öz ətrafındakı olan insanlarla birlikdə Sovet hökumətinin kollektivləşdirmə siyasətinə qarşı mübarizəyə başlamışdı. Onlar bu kənddə olan yollar vasitəsilə Şəkidə olan üsyançılara silahları çatdırmış və 1930-cu ildə Sovet dövlətində ilk dəfə olaraq hakimiyyət ələ keçirilmişdi. Üsyana hazırlıq işinin bütün çətinliklərini çiyinlərində daşıyan şəxslərin səyi hesabına Zaqatala Nuxa bölgəsinin bir çox yaşayış məntəqələrində kiçik silahlı dəstələr yaradıldı. İlk başda onların ümumi sayı 150 nəfərdən artıq idi. Azərbaycanın 8 rayonunu əhatə edən üsyan hərəkatının mərkəzi Şəkinin Baş Göynük kəndi idi. Bolşevizmə qarşı çıxan qüvvələr bura toplaşaraq 1930-cu il aprel ayının 12-sindən 13-ünə keçən gecə üsyana başladılar. Şəki üsyanının başında Baş Şabalıd kəndinin sakini, iti zəkaya malik Molla Mustafa Şeyxzadə dururdu. Molla Mustafa Zaqatala Nuxa qəzasında fəaliyyət göstərən müqavimət hərəkatı fəalları ilə əlaqə saxlayır, üsyana mütəşəkkil halda başlamaq, vahid qüvvə ilə çıxış eləmək, kör təbiliyə və özbaşınalığa yol verməmək üçün danışıqlar aparırdı. Qardaşlar, vaxtı. Artıq bıçaq sümüyə dayanıb, gözləmək olmaz. Gələcək nəsillərimizin naminə, balalarımızın naminə, vətənimizin naminə. Biz bu alçaqların naminə çıxmalıyıq. Mütlər! Qarabiyə doğru! Dostlar bizi gözləyirlər. Nuxada artıq Sovet hakimiyyəti zəifləyib. Biz onların axırına çıxacaq. Çıxacaq. Allah Tanrının köməyi ilə. Tamam, mən. Hoş gəlmişsiniz. Biz hazır. Çox gözəl. Buyurun. Cəmaat. Şura hökuməti Cümhuriyyəti devrində söz vermişdi ki, xalqa, torpağı kəndlilərə, fabrik zavadı isə fəhlələrə versin. Elədir. 10 il keçib, amma biz onların bu yalanlarına inanə-inanə hələ də dözürük. Bəli. Üstəlik onlar xalqın əlində nə varsa alıb, qoparırlar ki, nə var, nə var, kolxoz qururuq. Buna dözmək olmaz. Axı, Bolşevik şinelini giymiş bir erməniyə necə inanasam? Necə? Bugün var dövlətimiz qurbandı, vətənimiz qurbandı. Sabah ləyaqətimiz, şərəfimiz, şöhrətimiz, namusumuz qurban olacaq. Ona görə də buna dözmək olmaz. Bu yolda ölmək var, dönmək yoxdur. Ölmək var, dönmək yoxdur. Cəmaat! Onların fikri, namuslu, nüfuzlu insanların malını, torpağını əlindən almaqdır. Belədir. Özlərini Bolşevik adlandıran bu yaramazların aqibəti ölüm olacaq.
ömrüm olacak. Çiğnendi, yeter varlığımız celle kahre. Doğrandı mübarek vatanın bağrı sebepsiz. Birlikte bugün bulmalıyık derdine çare. Can kardeşiyiz, kan kardeşiyiz, şan kardeşiyiz biz. Millet yoludur, hak yoludur tuttuğumuz yol. Yaşa ey hak, ey sevgili millet, yaşa var ol. Yaşa var ol. Muhada, etraf bölgelerde vakit yetirmeden üsyanı başlamak lazımdı. Evet. Günü bugün Nuhan'ı Bolşeviklerden azat edilmeliyiz. Uzun müddət tamamilə məxvidir qrifi altında saxlanılan arxiv sənədlərində Azərbaycan qəzalarındakı siyasi vəziyyət haqqında raportlarda göstərilir. Zaqatala Nuxa qəzasında üsyançıların əsas şüarı Qafqazın bolşeviklərdən azad edilməsi olmuşdur. Şəki yeganə rayonu idi ki, rayon mərkəzi üsyançıların əlinə keçdi. Başqa ərazilərdə bu hal baş vermədi. Onların niyyətlərindən biri də milli hökumətimizi bərpa etmək olub. Hətta üsyançıların qərargahında xalqa azadlıq, Azərbaycana azadlıq şüarları yazılmış bayraqlar olub. Təsəvvürləyin ki, Şəki elə bil ki, Zaqafqaziyanın mərkəzi kimi üsyanın mərkəzi oldu. Məsələn, Şimalı Qafqazdan Çeçinlər buna hay veriblər, Asetinlər buna hay veriblər, gəliblər. Sənədlərdə var bunlar hamısı. Eyni zamanda Samuqdan, Mingəçevirdən, Qazaxdan, Borçalıdan, Tiflisin özündən alaylar, ayrı-ayrı dəstələr gəlib kömək eləyiblər və qoşulublar. Və heç də təsadüfi deyil ki, Əgər bu kömək olmasaydı, belə bir kömək olmasaydı, 7 gün hökuməti yıxa bilməzdilər. Qafqaz ordusunun qərargahında artilleri rəisinin müavini olan Bəhram bəy Nəbibəyov və qardaşları üsyançılarla birgə hərəkət edir. Onlar bir həftə ərzində ələ keçirilən məntəqələrin mühafizəsini təşkil edirdilər. Yaşlılar danışırdılar. Onda atamı gəlib aparanda... O gələn dəstə bangı dağıtmaq istəyib, qoymayıb, poştu dağıtmaq istəyiblər, qoymayıb ki, niyə dağıdırsınız, bunlar bizimkidir. Onlar öz fəaliyyətlərini yaşadıqları ərazi ilə məhdudlaşdırmamış, bütün mahal miqyasında üsyanın hazırlanmasında Tala, Cimcar, Dəymədağlı və Qazmalar kəndində üsyancı dəstələrin yaradılmasında və silahlandırılmasında iştirak etmişdilər. Rəsmi sənədlərdə göstərilir ki, üsyanda əli silahlı iştirak edənlərin sayı 200 nəfərə yaxın olub. Amma mən sənədləri araşdırma nəticəsində belə qənaətə gəldim ki, bu üsyanda əli yalın və silahlı adamlar birlikdə minlərlə olub. Minlərlə üsyançı o hərəkatda iştirak ediblər. Çünki Sovet hakimiyyətinin yürütdüyü siyasət hamının maraqlarına toxunurdu. Molla Mustafa üsyanın başlanğıc mərhələsində doğrudan da lider olub hazırlanmasında, üsyanın başlanğıc mərhələsində. Amma üsyan başlanan sonra üsyana rəhbər kimi hərbi xadim olan Nəbibəyov,
Bəhram bəy Dəmirbəyov önəmli rol oynayır. Bəhram bəy çox gözəl bir döyüş yolu keçmişdi Qarabağda. Məsələ burasındadır ki, böyük bir qüvvəsi olan Dəli Qazar Bəhram bəyin divizyonu tərəfindən mühasirəyə salındı. Mühasirədən çıxa bilmirdi. Nərildirdi, heyvan kimi bağırırdı. Mənə icazə verin, qayıdım gedim Dilicana. Bir də Qarabağ torpağına ayağım dəysə, dədəm tümbətün olsun. Bəhram bəy çox qoçaq adam idi və erməniləri yaxşı tanıyırdı. Ona görə ki, Kutaisi'də oxuyanda ermənilərlə oxumuşdum. Hərbi məktəbdə birgə oxumuşdular bunlar. Onların dilini də bilirdi. Bəhram bəy Nəbibəyov öz divizyonu ilə onun diviziyasını məhv elədi. Ondan sonra ermənilər çəkildilər, getdilər. Böyük əksəriyyəti süvarilərdən ibarət olan yaxşı silahlanmış 200 nəfər üsyançı 1930-cu il aprelin 13-də baş köylük kəndi və Zəyzid Bideyiz istiqamətlərindən şəhərə hücum elədilər. Hücum üçün əsas obyektlər həbsxana və rayon partiya komitəsinin binaları idi. Üsyançılar çətinlik çəkmədən Şəkini ələ keçirib, axşama yaxın poş binası istisna olmaqla bütün idarə və müəssisələr üzərində öz nəzarətlərini qura bildilər. 7 gün hökumət bunların əlində oldu. Məhz bunların əlində. Özləri ticarət naziri təyin elədilər. Hərbi komissar, Respublika hərbi komissarda onların özləri ayırmışdılar və iş də davam eləyirdi. Yaxşı da davam eləyirdi. Lakin Sumbatov Topuruzinin elə ki gəldi bu demək Şəkiyə zirehli maşınlarla gəldi. Gördü o girmək mümkün deyil. Və bu çekist alaylarını bunlar bir günə salmışdılar. Sumbatov Topuruzinin Milli Təhlükəsizlik arxivində teleqramı qalır. Bir Cəfər Bağırov vurduğu teleqram qalır ki, əlavə qüvvələr göndərin, milis qüvvələr göndərin. Bizim çoxlu itkimiz oldu. Qırırdılar, bu bir sənə xalq ayağa qalxmışdı, mümkün deyildi. Onda yenə zirehli maşınla Mir Cəfər Bağırov özü gəldi. Güllə səsləri, atların fınxırtısı, üsyançıların nərildisi bir-birinə qarışaraq vahiməli bir gürültüyə çevrilmişdi. Ordunun başında əvvəlinci gələn hissələrin sırasında Mir Cəfər Bağırovun rəhbərliyi etdiyi xüsusi bir hərbiçisi olub. Mir Cəfər Bağırov Şəkiyə hamdan əvvəl daxil olub. Amma indi bizim o güyümlər meydanı dediyimiz yerdə rəsmi adı sülh meydandır. Onun əyləşdiyi zirehli avtomobilin sürücüsünü öldürüblər, üsyançılar güllə ilə vurub öldürüblər və maşın yerində mıxlanıb dayanıb. Maşından çıxıb elə özünün rast gəldiyi iç həyətə salıb və burada da bir Sitarə qarı adında bir qarı yaşaymış. Onu təndirdə əvvəl, sonra da yorğan döşək yığılan yük yerində cizlədib saxlayıb. Üsyan yatırılandan sonra Bağırov çıxdı üzə. Üsyançılara qarşı yer edilən hərbi hissələrə Şəki şəhərində Baş Göynük, Aşağı Göynük, Zəyzid, Talakatex və digər kəndlərdə inadlı müqavimət göstərilirdi. 3 gün sonra dövlətin nizami ordusu toplarla hücuma keçdi. Bunlar bu tərəfdən, Ləki və Ağdaş tərəfdən girmişdilər, komunistlər. Amma o tərəfdən hökumət Laqadexidən əlavə qoşun göndərdi, əlavə alay göndərdi. Və cəmaatı qıra-qıra gəldilər, Balakəndən başlayaraq, Laqadexidən, Katex kəndindən başlayaraq gəldilər, demək, Şəkiyə çatdılar. Mən sənədlərlə tanış olduqda doğrunu dəhşətə gəldim. Misal üçün, siz təsəvvür edin ki, Minskidən dövlət siyasi idarəsinin xüsusi hərbi hissələrini göndəriblər bura. Hətta Leninqraddan sərhəd qoşunları üçün zabit hazırlayan hərbi məktəbin kursantlarını göndəriblər bura. Qafqaz eskadronu, Azərbaycan diviziyası, bir sözlə bura yönələn hərbi qüvvənin sayı hesab olmayıb. Həm də bu qüvvələr
mükəmməl şəkildə silahlandırılmışdı və onlara çox belə geniş səlahiyyətlər verilmişdi. Yəni onların hərəkətlərinə hədd qoyulmamışdı. Nə bilirsiniz onu edin. Nə edirsinizsə bu qanuna uyğundur. Və ona görə Şəkinin bir çox kəndləri yerlə yeksan edildi. Hətta burada şəhər alınarkən onlar toplardan, zirehli texnikadan istifadə etmişlər və bir çox tikililəri məhv eləmişdilər. Ordu qüvvələri üsyanı yatırmaq üçün gecə yarısı şəhərin ətrafına yerləşdirildi. Üsyançıların qüvvələri ilə hökumət qoşunları arasında istər hərbi texnika, istərsə də canlı qüvvə baxımından güc nisbətində müqayisə edilməz dərəcədə fərq olduğundan, üsyançıların Şəkini uzun müddət əllərində saxlaması mümkünsüz idi. Bu səbəbdən üsyançılar şəhəri tərk etdilər. Səs düşdü ki, artıq Rus qoşunu baş görəyə girdi. Və biz Köndələn kəndində aşağı görürdük. Qaçmışıq da bizim döyü yandıracaqlar deyir. Çünki burada böyük atışma oldu. Bolşevik adı lərziyə getirirdi adamı. Nə edəcəksə biz çox qorxurduq. Həmin orada güllə ilə o qoşun tərəfindən vurulub və orada qalıb. Bəhram bəy Nəbibəyov 1930-cu ilin iyul ayında Şəkinin Bideyiz kəndinin yaxınlığındakı Buxtur dağında Beriya və Bahurovun üsyanı yatırmaq üçün göndərdiyi çəkə cəlladları ilə döyüşdə qəhrəmancasına həlak oldu. Xalq atasının qəbrinə gedəndə biz nə qəbir görmüşük, nə bir şey. Biz atamızın anama göstəriblər, anam da heç baxıb tanımadım da deyir, necə vurmuşdularsa. Üsyançılar məqlub olsalar da, güclü bir orduya qarşı şərəfli bir müqavimət göstərdilər. Şəhərin böyük bir qismi top mərmiləri altında viran oldu. Ələ keçirilən üsyançıların bir qismini şəhərin böyük meydanına toplayıb, xalqın gözü qarşısında, digər qismini isə Baş Göynük kəndində güllələdilər. Şəkinin Baş Göynük kəndində başlanan üsyan yatırıldıqdan sonra üsyançılar bax gördüyünüz bu əraziyə gətirilib, burada güllələniblər. Burada bir quyu qazılıb və onlar bura doldurularaq daha sonra üzərinə daşlar tökülüb. Üsyançılardan bir nəfər isə İsmail Haqqı Əfəndi orada güllələnib. Üsyanın yatırılmasında iştirak edən ermənilərin ən sevimli əyləncəsi məhz bu üsyançıların güllələnmə səhnəsi idi. Bu, eyni zamanda ermənilərin Azərbaycan xalqına qarşı patoloji nifrətinin bir göstəricisi idi. Ataları gözləri önündə güllələnən övladların yaşadığı psixoloji sarsıntını isə özünüz təsəvvür edin. Övladın ataya cavabdeh olmadığını iddia edən Stalin üsul idarəsi, əslində ərə görə arvadı, qardaşa görəsə bacını amansızcasına cəzalandırırdı. Anam da pis vəziyyətdə, sonra götürdü, məni də apardı, getdi Bakıya. Özü içərdən bizə görüş aldı, özü, o bu hörmətin sahibi insanı idi. Görüş aldı, girdi içəriyə. O bazarda olan pələmələr yoxdur, elə bir şey dalında oturub, bax o şəkildəki əynində qitil var ha. O qitillə əynində idi, özü də belə dayanmışdı. Mənim atağı gördüyüm bu olub. 2 yaşına qədər uşaq nə görər? Məktəbdə uşaqlar ata dalınca gedəndə mən ürəyim ağrıyım. Görüşdüm, o görüş mənim yadımda, atamın görüşü və salam, ondan sonra məktublar işlədi 37-yə qədər.
O yazırdı anama, anam da məktubları bilirdi, o gizlədirdi. Anamın özü də atamın yaxşı qəzəl yazma qabiliyyəti olub. Yaxşı qəzəl yığmağı olub, onu Sovet köməti gələndən sonra götürüb nənəmlə bizim evdə də arvadam, babamı, atamı, anamın atasını. Evdən gəlib aparıb, 3 saatin içində o üçlük deyirdilər, danışıb aparıb güllələyiblər. 37-də olan o təkrar repressiyada qonşularımızdan Şəkidə də tutulub gedənlər vardı. O repressiyadan sonra məktub kəsildi. Üsyandan sonra Bəhram bəy Nəbibəyovun qardaşları da həbs olundu. 1931-ci il martın 12-sində 38 yaşlı Hüseyin bəy və 60 yaşlı Vahid bəy Nəbibəyovların hərəsinə 3 il həbs cəzası kəsildi. Bəhram bəy Nəbibəyov 6 qardaş olublar, 2 bacı 6 qardaş olublar. 6 qardaşın 6-sı da orada xidmətdə idi. Hamısı da rütbəli idi, hamısı da Peterburqda, Tiflisdə hərbiyyə məktəblərini bitirmişdi. Ata Qasım bəy bunları mübarizəyə çağırırdı. Bax, 86 yaşı var idi, ağlı üstündə idi, belə mərd bir kişi idi. Və bunların hamısı bu üsyanda iştirak ediblər. Komsomolçular, sonra Avanesyan, Bəhram bəy meydini gətirib, milisin qabağında qoyubmuşlar. Qaydıblar ki, necədindir Komsomolçu Züleyxa deyib ki, necədir sənin üçün Qasım bəy, bu da sənin oğlun. Deyib, oğul mənimdir, mən bilirəm, mən nəyə qadirəm, oğlum nəyə qadir idi. Oğlum xalqının, güzaranın yaxşılaşdırma uğrunda vuruşda həlak oldu. Amma vaxt gələcək, siz isə dar ayağına çəkiləcəksiniz. Ona görə Bəhram bəyin atası da, Qasım bəy də özü kimi çox mərd adam olub. Babam öldü 36-cı ildə, 35-ci ildə. Yazıq kişi də. 5 oğlum dərdini çəkə-çəkə öldü. 2 də qızı var idi. Anamla da, məni uşaqla qucağında tutub aparıblar. 19 gün biz türmədə yatmışıq. Türmədə yatmışıq ki, Bagirov gəlib anama deyib ki, hanı sənin yoldaşın? Anam da deyib ki, mənim yoldaşım, mən sizdən soruşuram. Siz mənlə niyə soruşursunuz? Hindi də pavon görəndə çəkinirəm. Onlardan mən elə bir qorxuram. O qorxu ki, sümüyümüzə yeriyib. 1930-cu ilin baharında Şəki torpaqlarına yaz yağışlarından daha çox qan və göz yaşları axırdı. Bir dənə əfəndimiz var idi, türk. Həmən türk dediyim insanı da tuturlar onların içərisinə. 3-4 adamımızı orada həmən günü güllələdilər. Türk əfəndi çörbədə aldı, dedi ki, geri dön. Qalır düşmana ata çevirməyiz. Ateş! Türk İsmail vardı. Onun arvadının adı da Xədicə idi. O Xədicə ilə də biz Qazaxıstanda sürgündə olmuşuq. 3 il yarım olmuşuq sürgündə anamla. Fövqəladə komissiyanın Şəki şöbəsinə yenicə rəis təyin edilmiş Bədəlov, onun köməkçiləri Novruzov və Qavril Şabanov kimi müsəlman türk qanına susamış ermənilər rəhbərlik edirdilər. O öyləri yandıran 3-4 adam idi, gəldilər. YKF, ÇK-nın, NKVD-nin rəisi idi, ya mavini idi, nəsə var idi. Onların içində ermənilər də var imiş. Ha, YKF erməni, Tasalov erməni, bəli. Şəki şəhərindəki qala divarlarının önündə, Qurcana dərəsində, Baş və Aşağı Göynük kəndlərində, Zəyzid və digər kəndlərdə onlarla ağır cinayətlər törədildi. Onlar adamları özlərinə qəbir qazmağa məcbur eləyir, sonra elə həmin çalaların yanında onları güllələyirdilər. O inqilabın sonu orada kesildi, o iki molla da vuruldu. Sonradan ən sonuna, bayaq
motoru var dedim. Bunlar kesile kesile orada burada atıla. Baltal'da attılar, Salçak'ta attılar, Sarce'de attılar. Hile hile hamsı kırıldı. Mir Cəfər Bağırovun məhkəməsində Qriqoryanın atasına xitabən yazdığı məktub oxundu. Həmin məktubda o bildirirdi ki, 100 nəfər türkü, yəni Azərbaycanlını güllələmiş, 500 nəfərsə növbədədir. Sonrasa o öyünürdü ki, bununla da öz millətinə xidmət eləmiş və intiqam almışdı. Otuzuncu il Şəki üsyanı elə belə üsyan döyüldü. Beş adamın küçüyə çıxıb qışqırmağı döyüldü. Səkkiz rayon, müstəlik Tiflisdən yaşayan Azərbaycanlılar, Borçalda yaşayan, Samuqda yaşayan, Məmməd Qasımın dəstəsi, Qazaqda yaşayan ayrı-ayrı bəylər hamısı demək köməyə gəldilər. Məsələ burasındadır ki, bu üsyan Azərbaycan hərb tarixində, özü hərbi üsyan da bu. Bu elə belə mülkü üsyan deyil. Çünki bunların başçıları Bəhrəm bəy də hərbiçi idi, polkovnik idi. İsmail Həqqə fəndi də polkovnik idi, patpolkovnik idi daha doğrusu. Hərbi üsyan. Burada əsasən bütün başçılar, Molla Mustafa'dan başqa, bütün başçılar demək olar ki, hərbiçilər idi. 1930-cu il aprelin 12-sindən mayın 12-sinə dək olan müddət ərzində Nuxaz-Zaqatala bölgəsində 180 nəfər öldürülüb, 150 nəfər yaralanıb. Kütləvi həbslər zamanı 865 nəfər tutulub saxlanılıb. Onlardan 226 nəfərinə üsyan iştirakçısı ittihamı irəli sürülüb. Bu qətillər 30-cu illərin sonuna qədər davam edib. O zaman Azərbaycanda xüsusi xidmət orqanlarının, hüquq mühafizə sisteminin əsasında ermənilər üstünlük təşkil edirdilər və onlar ümumiyyətlə xalqımıza qarşı yönələn bütün bəd əməllərin müəllifləri idilər. Yanvar ayının 1-dən 1939-cu il yanvarın 1-nə dək olan müddət ərzində Azərbaycanda 27.458 nəfər güllələndi. Rəhmətli bibim gəldi sürgündən yazdı. Orada da 37-ci il avqustun 12-sində güllələyiblər yazıb. Harda güllələyiblər, harda bastırıblar, mən bilmirəm bu. İndi yaşım çatıb istəyirəm ki, ara bir məsəl üçün müsəlmanıq da. Oxuyuram, özüm bildiyimdən oxuyuram, bağışlayıram. Harda yatır, bilmirəm hansı torpaqda yatır. Biz qorxumuzdan heç adını çəkə bilmirdik. Hamımızın familiyası ayrıdır. Bizə heç Şəkidə pislik eləyən olmayıb. Çünki atamın da, babamın da çox hörməti olub. Yəni, Şəki üsyanı Milli İstiqlal Hərəkatının bir tərkib hissəsidir. Bu, Azərbaycanda ən güclü xalq üsyanıdır. Bu üsyan 1920-ci ilin mayında olan Gəncə üsyanının sırf mənada davamıdır. Milli özünü dərk tarixdən gəlir. Ağac torpağın dərinliklərinə uzanan kökləri vasitəsilə ucalmaq, yüksəlmək imkanı əldə elədiyi kimi, xalq da milli yüksəliş üçün mənəvi gücü öz tarixi keçmişindən alır. Onu olduğu kimi xalqa çatdırmaqsa, hər bir vətəndaşın müqəddəs borcudur.